Ermeniler her zaman yalnız Azerbaycanlıların değil, aynı zamanda dünya halklarının da gözünde en menfur ve çüzlü milletler. Bunu tekse biz yok, aynı zamanda onlar da değil. Sen kölesen, sen korkaksan, sen ermenisen. Ermeniler acgöz ve tamahkardırlar. Onlar istənilən bir cəfəngiyatı böyütmək üzrə abırsız dərəcədə mahirdirlər və intriqaları sevirlər. Əla həzrət, mərkəzi Rus torpaqlarında ermənilərin yaşamasına icazə verməyin. Çünki onlar elə bir tayfadırlar ki, bir neçə 10 il yaşadıqdan sonra deyəcəklər ki, bura qədimdən bizim ata-baba torpaqlarımızdır. Erməni xalqı kimi erməni dili də cavab dildir. Yaşamaq və qazanc xatirinə öz arvadlarını başqa millətlərin kişilərinə satan ilk millət erməni millətidir. Əgər yuxuda erməniləri görmüsünüzsə, ehtiyatlı olun. Bilin ki, ya sizi aldadacaklar, ya da sizi xəyanət edəcəklər. Bic və qan tökən millət olan ermənilər, yazıq, fağır bir xalq kimi dünyaya təqdim olunur. Ermənilər yeryüzünün ilanı, insanlığın düşmənidir. Ermənilərdə riyakarlıq hələ ana bətnində meydana gəlir. Ermənilər şir deyil, güclü dövlətlərə qulluq göstərən çaqqallardır. Qarabağ Azərbaycanın tarixi torpaqlarıdır. Əgər ermənilər ölmək istəmirlərsə... Azərbaycan torpaqlarıdır!